Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Kanal 13-ün efirində yenə də çox maraqlı bir mövzularla sizin görüşünüzə gəlmişik. Bugün studiyamızın çox maraqlı, dəyərli bir qonağı var. Onu sizə təqdim edirəm. Tanınmış politoloq, hörmətli Natiq Miri. Natiq müəllim, xoş gəlmişsiniz verilişinizə. Təşəkkür edirəm. Dəvətimizi qəbul edib gəldiyiniz üçün təşəkkür edirik. Və istəyərdik ki, vaxt itirmədən gündəmin maraqlı mövzularına bağlı sizin fikirlərinizi öyrənək. Təbii ki, ən aktual mövzu bugün nəinki bizim ölkəmizdə, bütün dünyada bu koronavirus məsələsidir. Bununla bağlı da sizin fikirləriniz çox maraqlı olardı. Buyurun, xahiş edirəm, tamaşaçılarınıza öz fikirlərinizi çatdırın. Doğrudur. Bu təkcə Azərbaycanın deyil, bu bütün dünyanın bir probleminə çevrilmiş bir bəladır. Mən niyə bəla dedim? Çünki bəla adətən insanların etdiyi pis əməllərin nəticəsi olaraq ortaya çıxır. Təbii ki, Allah tərəfindən insanlara göndərilir. O baxımdan bəladır. Ancaq bu bəlada bəzən görürsünüz ki, müxtəlif açıqlamalar verilir və hansısa səbəblər göstərilir. Yəni, Allahın göndərdiyi bəlada vəsilə kim olur olsun, hansı məqsədlərə xidmət edirsə etsin, bunun adı bir bəladır. Ancaq bütövlükdə məsələyə yanaşanda düşünürəm ki, bu təkcə bir virus, bir yoluxucu virus və yaxud da ki, hansısa bir siyasi məsələ deyil. Düşünürəm ki, bu daha çox iqtisadi böhrandır. Çünki bilirsiniz ki, zaman-zaman bu cür iqtisadi böhranlar yarananda vəziyyətdən çıxış üçün mütləq mənada bəzi üsullara əl atırlar ki, bunlardan biri ya müharibə yaratmaqla vəziyyətdən çıxıb və öz geosiyasi maraqlarını təmin edirlər və yaxud da ki, kütləvi qırğınlara səbəb olacaq bu cür yoluxucu xəstəliklərə səbəb olurlar. Xatirinizdədirsə, 20-ci əsrdə 1929-33-cü illərdə ən böyük iqtisadi böhran yaşanmışdı. Bugün yaşanan bu iqtisadi böhran, inanın ki, o böhranı çox-çox üstələyib və düşünürəm ki, hələ bu məsələni qətiyyən bitmiş hesab etmək olmaz. Fikir verirsinizsə, ən böyük qlobal şirkətlər artıq 25, 27, 30, hətta 40%-ə qədər öz səhmlərinin dəyərini itiriblər. Doğrudur, məsləhət bilirlər ki, oktyabr ayına qədər böyük qlobal şirkətlər bu səhmlərin, ucuzlaşan səhmləri alsınlar və bu səhmlər oktyabrda yenidən qalxarsa, yenidən bu böyük qlobal şirkətlər böyük maliyyələr qazana bilər. Ancaq 1 milyard oktyabr ayında qazanmaq üçün ən azından o vaxta qədər bir 30 milyard dollar itirmək məcburiyyətində qalırsa. Yəni, bu faktın özü, bu iqtisadi böhranın özü göstərir ki, gələcək perspektivdə artıq maliyyənin, yəni qlobal maliyyənin bölüşdürülməsində tamamilə yeniliklər ortaya çıxacaq. Və bu da təbii ki, düşünürəm ki, müəyyən mənada qlobal maliyyə güclər tərəfindən idarə olunan bir prosesdir. Bəli. Və bunun nə zaman sona çatacağı da hələlik qeyri-müəyyəndir. O ki, qaldı konkret virusla bağlı. Açığı bu virusla bağlı açığı hələlik bəlli olmayan bir çox məqamlar var. Hətta beynəlxalq, yəni rəsmi olaraq beynəlxalq səhiyyə təşkilatı xatırlayıram ki, yanvar ayında belə bir açıqlama verdi ki, bu COVID-19 virusu insanlardan insanlara yoluxma imkanı yoxdur. Təsəvvür edin ki, belə bir rəsmi beynəlxalq təşkilat yanvar ayında belə bir açıqlama verdi və bu açıqlamadan irəli gedərək ABŞ prezidenti Trump Amerika ictimaiyyətinə narahat olmağa dəyməz, bu insandan insana yoluxan bir virus deyil deyə bir açıqlama verdi. Və çox maraqlıdır ki, mən sırağa gün yenə bu Beynəlxalq Səhiyyə Təşkilatının bir açıqlamasını oxudum ki, bu virus havadan deyil artıq, müəyyənləşib, havadan deyil, yalnız damcıdan, yəni öskürək, askıraq və danışıq zamanı yoluxucu ola bilər. Açığı, bu cür açıqlamalardan, qeyri-müəyyən açıqlamalardan sonra bu cür beynəlxalq təşkilatlara
xalqların, insanların etimadı da getdikcə azalmağa doğru gedib. Çünki bildiyiniz kimi COVID-19 virusu koronavirusun növbəti bir halıdır və çox maraqlıdır ki, COVID-19 virusu yarasalarda və ilanlarda daim yaşayan bir virusdur və bunlar insanlara yoluxmur. Və çox maraqlıdır ki, bugün insanlara yoluxubsa, demək ki, bu virus müəyyən mənada mutasiyaya uğrayıb. Ancaq bu dəyişkənlik süni olaraq laboratoriyalarda mı hazırlanıb, yoxsa həqiqətən də təbii olaraq özü müəyyən mahiyyət etibarilə dəyişkənliyə məruz qalıb, bu barədə də bu günləri bir mənalı kimsə açıqlama verə bilmir. Doğrudur, bunun bu virusun kökünün tapıldığı haqqında informasiyalar söylənilir, ancaq bunlar nə qədər ciddidir? Və çünki bilirsiniz ki, bu günləri informasiyadan çox dezinformasiya var və bu dezinformasiya ilə bu qlobal prosesi çox rahatlıqla idarə edirlər. O baxımdan bugün insanların etimad edə biləcəyi nə dövlət, nə xalq, nə də beynəlxalq bir təşkilat qalmayıb. Doğru, o baxımdan düşünürəm ki, açığı, bu virus həqiqətən də bir bəladır. Baxmayaraq ki, vəsilə kim olur olsun, məsələn, bu günləri Soros kimi qlobal maliyyə şəbəkələri, Rockefeller, Rothschild kimi böyük ailələrin bu prosesdə əllərinin olması haqqında fikirlər səsləndirilir. Ola bilər ki, hansısa inandırıcı payı ola bilər bu xəbərlərin. Ancaq yenə deyirəm, vəsilə kim olur olsun, bu bir bəladır və bu bəla bizim, biz insanların əməllərimizin nəticəsi olaraq bizə qayıdıb. Çünki Quranda bilirsiniz ki, bir mənalı olaraq Uca Allah bildirir ki, pislik sizin öz əməllərinizin nəticəsi olaraq və bütün xeyir yalnız məndəndir. O baxımdan düşünürəm ki, bu bir bəladır və bəla 4 səbəbdən dolayı insanlara gəlir. Bu artıq siyasi deyil, bu artıq bir dini bir məsələdir və düşünürəm ki, insanlar bunu haqq etdiyi üçün gəlir, yəni bu birinci səbəbdir və düşünürəm ki, əgər insanlar buna səbr edərsə, yəni bu bəlaya razı olub səbr edərsə, təbii ki, bunun düşünürəm ki, mükafatı olacaq ki, bu insanların gələcək günahlarına, yəni indiyə qədər və gələcək olan günahlarına müəyyən mənada bir kəfarət olacaq. İkinci bir səbəb, yəni bəlanın ikinci bir səbəbi, təbii ki, dini olaraq mən bunu deyirəm. Doğrudur, bəzilər düşünə bilər ki, siyasətşünas Natiq Miri indi də siyasətdən dini məsələlərə keçib. Ancaq bir şey anlamaq lazımdır ki, heç bir proses, istər siyasi, istər iqtisadi proseslər, heç bir proses Allahdan kənarda deyil. Bütün məsələlərin içərisində Allahın bilavasitə iradəsi var və mütləq olan da Allahın iradəsidir. Ona görə də məsələyə baxanda mən birinci olaraq bəla olaraq baxıram. Yəni, ikinci səbəb gələn bəlanı bundan sonra gələ biləcək böyük bəlanın qarşısında qalxan olaraq qəbul etmək lazımdır. Yəni, bəzi insanlar fikir verirsinizsə, bunu qəbul etmək istəmirlər, hətta üsyan etmək istəyirlər. Çünki fikir verirsinizsə, bunun biz təcrübəsini, acı təcrübəsini İtaliyada, İspaniyada gördük. Yəni, insanlar saymamazyanı hələ də meşələrdə kebab pişirməklə, öz ailələri ilə birlikdə, deyək ki, müəyyən məclislər qurmaqla fikir verdinizsə, kütləvi olaraq bu xəstəliyə, virusa yoluxdular və bugün artıq İtaliyada 11 min bu virusdan ölmüş insan var və düşünürəm ki, bu hələ son deyil, getdikcə bu proses artacaq. Amerika Birləşmiş Ştatları kimi nəhəng bir dövlətdə, yəni texnoloji cəhətdən ən yüksək səviyyədə olan bir ölkədə artıq bu virusa yoluxan insanların sayı 105 minə çıxıb. Və mən burada qlobal şəbəkələrin, maliyyə şəbəkələrin maraqları deyəndə həm də onu nəzərdə tuturdum ki, adətən bu cür iqtisadi böhranlar yaratmaqla yeni bir siyasi dizayn yaradırlar. Yəni, bir çox dövlətlərdə bu qlobal maliyyə şəbəkələrinin maraqlarına uyğun olmayan hakimiyyətlər hakimiyyətdən getmək məcburiyyətində qalacaq. Məsələn, Almaniyada Merkel kimi,
İngiltərədə, Fransanın özündə arzu olunmaz şəxslər hakimiyyətdən gedəcək. Avropanın digər ölkələrində, eyni zamanda dünyada siyasi münasibətlər sisteminə bir yenilik gətirən, bu münasibətlər sistemini darmadağın edən ABŞ prezidenti Trump'ın dekabr ayında seçilmək ehtimalı da getdikcə sıfıra yaxınlaşır. Bilirsiniz ki... Bəli, bu məsələ Amerikadakı prezident seçkilərindən mütləq təsir edəcəkdir. Əlbəttə ki. Bəli, neftin qiymətinin düşməsi ilə yanaşı. Bu məsələlərdə bəs Natiq müəllim, neftin baxın qiyməti də yəni düşdü və digər məsələlər paralel müşahidə olundu. Sizcə də bu bir ümumi planlaşdırılmış bir məsələ ola bilərmi? Çünki Rusiya Baş Kəşfiyyat İdarəsinin bir polkovniki, mən bu yaxınlarda elə bu günlərdə dinlədim çıxışını. Rusiyanın bu məsələyə münasibəti fərqlidir. Bilir ki, Rusiya yəni super güc olmaq iddiasında olan dövlət olduğuna görə bir növ təftişçi yanaşır bu məsələlərə. Yəni belə deyək də o qlobal mediada mı və digər o məlumatları sadəcə ötürmürlər əhaliyə. Onlar ona tənqidi yanaşırlar, öz nəzəriyyələrini irəli sürürlər və s. Orada onların daha çox yanaşması bundan ibarətdir ki, bu komanda, indi onu hərbiçi dilində deyir ki, komanda qərargah təlimidir böyük güclərin, belə deyək, hərbi dildə desək. Yəni, dünya əhalisinin sayıqlığını yoxlayırlar ki, məsələn, belə bir force major vəziyyət yarananda, xəstəliklər və digər məsələlərdə dünya əhalisinin reaksiyası necədir, insanlar, ölkələr buna nə qədər hazırlıqlıdırlar, ölkələrin fövqəladə vəziyyət rejiminə hazırlığı, mülki müdafiə məsələləri. Bax, bu cür, yəqin ki, bu amili də istisna eləmək olmaz, elə deyilmi? Yəni, biz konspiroloji nəzəriyyədən yanaşmayaq, amma bu amillər də, o sizin dediyiniz, yəni qlobal maliyyə güclərinin məqsədlərinin əslində bəlkə də bir hissəsi də ola bilər. Yəni, dünya əhalisinin reaksiyasını, dövlətlərin hazırlıq səviyyəsini yoxlamaq və s. Hər halda yoxlamasalar belə, bu situasiya öz-özünə göstərdi ki, hansı dövlət şəraitə necə hazırdır. Məsələn, bizdə indi açıq etiraf eləyək ki, bir maska belə tapılmadı. Baxın, bu maska qıtlığı, adi bir ən elementar qoruma bir vasitəsi olan, açığını etiraf eləyək, yəqin ki, tamaşaçılarınız da razılaşar ki, aptiklarda maska yoxdur. Əgər bir elementar bir maska tapılmırsa, böyük hazırlıqlardan söhbət gedə bilərmi? Yəni, biz buna necə, sizcə, hazırlığımızı necə nümayiş elətdirdik dövlət olaraq və yaxud da cəmiyyət olaraq? Açığı bu məsələyə təkcə Azərbaycan deyil, qlobal səviyyədə Almaniya kimi bir dövlət müəyyən mənada istisna olmaqla heç bir ölkə hazırlıqlı olmadığı bəlli oldu. Və açığı bu cür bəlalar, baxmayaraq ki, kimlər süni olaraq bu prosesi yaradıb və idarə edir, adətən insanları düşünmək üçün və bir növ insanlığı onların yadına salmaq üçün bəlalar insanlara göndərilir. Ancaq qlobal maliyyə şəbəkələrinin marağı heç də insanların reaksiyasını ölçmək deyil. Mən düşünmürəm ki, Rusiyadan verilən bu fikirlər obyektiv fikirlərdir. Çünki Rusiya, bilirsiniz ki, Rusiyada məşhur bir yalançılıq deyə institutlaşdırılmış bir institut var. Yalanı çox rahatlıqla, həqiqət deyə cəmiyyətə sırıyırlar. Yəni, həm Rus ictimaiyyətinə, həm də dünyaya sırıyırlar. Ona görə Rusiyadan səsləndirilən, istənilən bir fikrə açığı mən şübhə ilə yanaşmağı daha çox tövsiyə edirəm. O ki, qaldı konkret bu qlobal maliyyə şəbəkələrinin bu prosesdəki maraqlarına daha çox maliyyə və dünyadakı bütün maliyyə və iqtisadi prosesləri öz nəzarətinə keçirmək məqsədi güdür. Çünki maliyyə şəbəkələrinin bir marağı var. Ki, pulun, daha da varlanmaq. Bəli, daha varlanmaq və pulun idarə olunması. Çünki pul bunlardadır. Və istehsal da bunlardadır. Və çox maraqlıdır ki, bir tərəfdən insanlara əmək haqqı kimi bu pul verilirsə, o bir tərəfdən istehsal olunub, yenə də bu pul insanlardan geri alınır. Ancaq bu hələ bütün bu maliyyə şəbəkələrinin əlində olduğu, onların nəzarətində olduğu anlamına gəlmir. Bunun üçün bu cür iqtisadi böhranlar yaradılır ki, fikir verirsinizsə, getdikcə yaxın müddətdə bir çox qlobal şirkətlər ya müflisləşmə ərəfəsindədir, ya da ki, müflisləşəcək. Və bu müflisləşmiş şirkətləri su qiymətinə həmin qlobal maliyyə şirkətləri alandan sonra təsəvvür edin, dünyada bütün maliyyə proseslərini çox rahatlıqla idarə edəcəklər. Ayrıca bu hansısa, deyək ki, dövlətin maraqlarında olan bir
hadisə deyil. Bunu ya xatirinizdədirsə, bu hadisə, yəni virus, koronavirus hadisəsi Çində yayılanda bunun Amerika Birləşmiş Ştatları tərəfindən yayıldığını iddia edirdilər və düşünürdülər ki, bu Amerika Birləşmiş Ştatlarında laboratoriyada süni olaraq hazırlanıb. Ancaq bugün fikir verirsinizsə, əgər Amerika Birləşmiş Ştatlarında dövlət səviyyəsində hazırlanmış və yayılmış bir virusdursa, bugün dünyada ən böyük təhlükə qarşısında qalan Amerika Birləşmiş Ştatlarıdır və dekabr ayında keçiriləcək prezident seçkilərində inanın ki, birinci vuracaq ən böyük siyasi amil məhz Trump amili olacaq. Çünki Trump'ın inandığı və yürütdüyü siyasət çox sürətlə iflasa uğramağa başladı. Xatirinizdədirsə, dekabr ayında onun başlattığı bir vergi siyasəti, sanksiyası var idi. Bu təkcə Çinə, Rusiya və yaxud da ki, digər ölkələrə deyil, həm də Avroatlantik məkanda müttəfiqləri, NATO üzrə müttəfiqləri olan Avropa ölkələrinə də tətbiq olundu. Ayrıca sonradan bir ticarət savaşı adlandırılan, doğrudan da bir ticarət müharibəsi başladıldı ki, dekabr ayında da Trump elan etdi ki, mən bu ticarət savaşı ilə Amerikanı yenidən iqtisadiyyatını özünə qaytardım. Və bu toplumda əslində çox müsbət qarşılanmışdı və hiss olunurdu ki, gələn il keçiriləcək prezident seçkilərində Trump'ın yenidən seçilmə ehtimalı çox böyükdür. Ona görə də mən bu maraqları hansısa dövlətlərin maraqlarına sığdıra bilmirəm. Düşünürəm ki, bu qlobal maliyyə şəbəkələrinin bilavasitə marağında və idarə etdiyi bir prosesdir. Çünki fikir verirsinizsə, artıq Gürcüstanda, kiçik Gürcüstanda yenidən Saakaşvilinin hakimiyyətə gəlməsindən danışırlar. Bu nəyin göstəricisidir? Düşünürəm ki, bu məsələdə Soros fondunun çox ciddi maraqları var. Çünki həmin fondun marağı ilə Cənubi Qafqazda, Ermənistanda bir süni inqilab yaradıldı və başıboş Paşinyan hakimiyyətə gətirildi. Bugün həmin proses, fikir verirsinizsə, Gürcüstanda aparılır və Gürcüstan demək olar ki, bu virus qarşısında aciz bir duruma, durumdadır və bugün Azərbaycanda olduğu kimi Gürcüstanda da nə maska, nə də spirt tapılmır. Və çox maraqlıdır ki, Azərbaycanlıların yaşadığı bölgələrdən başqa heç bir bölgədə karantin müşahidə olunmur. Hakimiyyət bu prosesi idarə edə bilmir və ictimai, yəni total olaraq bir ictimai narazılıq yaradılır və bu bir tərəfdən də bir növ sonrasından çox ciddi əməkdaşlıqda olan Saakaşvili açıqlamalarında bəyan edir ki, bəli, Gürcüstanda hakimiyyət dəyişikliyi olacaq və mən hakimiyyətə gələcəm. Və düşünürəm ki, bir çox dövlətlərdə siyasi hakimiyyət dəyişəcək. Yəni, əsas məqsədlərdən biri də həmin qlobal maliyyə şəbəkələrinin istədiyi nəhəng böyük ölkələrdə siyasi hakimiyyətlərin dəyişməsidir. Yəni, siyasi xəritə dəyişəcək. Bunu bilmirəm hansı ölkələrdə olacaq, ancaq siyasi xəritənin dəyişəcəyi artıq bir mənalıdır. Doğrudur, mən də o fikirlərinizlə razıyam ki, mütləq bu səhiyyə, bu məsələnin iqtisadi, sosial, digər yönləri ilə yanaşı mütləq maliyyə və siyasi tərəfləri də vardır və dünyanın bəlkə də yenidən düzənlənməsi, yenidən konfigurasiyası məsələsinə bunun mütləq təsiri olacaqdır. Və bu günlərdə Dağlıq Qarabağda qondarma bir rejim yenidən dünya ictimaiyyətinə, Azərbaycan ərazi bütövlüyünə Natiq müəllim hörmətsizlik eləyib uydurma saxta seçkilər keçirmək iddiasındadırlar. Və hər zaman belə bir sual düşündürür hər bir azərbaycanlını və siz də həmişə bu suala cavab vermişsiniz, mən bilirəm. Yenə də istəyirdik ki, bir daha fikirlərinizi tamaşaçılarınızla bölüşək ki, bu Azərbaycanın beynəlxalq hüquq baxımından öz ərazi bütövlüyünü azad etmək üçün tam hüquqi əsası var. Çünki işğala məruz qalmış dövlətdir, separatçılığa məruz qalıb, bizə qarşı terror aktları törədir. Bizim bunun üçün yetərli qədər maliyyə gücümüz var. Xalq bunu istəyir. Dövlət başçısı daima çıxışlarında bunu vurğuluyor, bu məsələni. Bizim hərbi gücümüz də çox güclüdür, ordumuz qüdrətlidir. O zaman Azərbaycanın öz ərazisini azad etməsinə nə mane olur? İnanın ki, bugün Azərbaycan ictimaiyyətində gündəm olan koronavirusdan sonra ikinci ən böyük sual budur. Bəli. Yəni, çox gözəl bir sual verdiniz. Təşəkkür edirəm. Və bu sual bütün ictimaiyyəti maraqlandırır ki, Azərbaycan hakimiyyəti niyə işğal olunmuş ərazilərini azad etmir? Yəni, əgər ortada həqiqətən də qısa müddətli lokal hərbi əməliyyatları maliyyələşdirəcək gücümüz
iqtisadi qüdrətimiz varsa və bu əməliyyatları həyata keçirəcək qüdrətli və təchizatlı bir ordumuz varsa, niyə biz işğalda olan torpaqlarımızı azad etmirik? Yəni, bu sual çox maraqlı sualdır. Ancaq bu sualın cavabı hakimiyyət tərəfindən ictimaiyyətə verilmir. Mən bu ritorik sualı mən də Azərbaycan hakimiyyətinə vermək istəyirəm. Niyə torpaqları azad etmirsiniz? Bunu ictimaiyyətə çıxın, xahiş edirik. Çıxın, açıqlayın ki, niyə işğaldakı torpaqları azad etmirsiniz? Bunun üçün geosiyasi şərtlər yoxdurmu deyərsiniz? Var. Geosiyasi mühit var. Və bugün ortada bir Suriya faktoru var. Və Suriya faktorunda Türkiyənin sahədə qazandığı hərbi nailiyyətlər var. Və məhz bu hərbi nailiyyətlərin hesabına bugün masada Türkiyənin əli çox güclüdür. Bugün siz sahədə, yəni ən azından bir neçə strateji bölgəni bir neçə həftə ərzində azad etməzsəniz, siz masa arxasında işğalçı erməni ilə necə danışa bilərsiniz? Bəli. Baxmayaraq ki, bütün xristiyan dünyası bu cırtdan Ermənistanın arxasındadır. Bəli. Yəni, bugün siz sahədə əgər həqiqətən də müəyyən hərbi nailiyyətlər qazana bilməmişsinizsə, siz bu prosesi Azərbaycanın xeyrinə siyasi olaraq necə həll edə bilərsiniz? Bu, politoloji olaraq, diplomatik olaraq da mümkün olmayan bir məsələdir. Yəni, biz gəlin özümüzü aldatmayaq. Mütləq mənada hərbi əməliyyatlara ehtiyac var. Hər kəs anlayır ki, Azərbaycanın Ermənistanla bugün uzun müddətli müharibə aparmağına kimsə imkan verməyəcək. Yəni, qlobal ortada güclər var. Bilirsiniz ki, ATƏT-in Minsk qrup həmsədr dövlətləri var və bu dövlətlər Rusiya, ABŞ kimi hegemon dövlətləri özündə ehtiva edir. Biz anlayırıq ki, buna imkan verməyəcəklər. Ancaq lokal, ildırım sürətli hərbi əməliyyatlar keçirməklə bir neçə strateji bölgəni ən azından 10 gün müddətində azad etmək mümkün deyil. Əlbəttə mümkündür. Mümkündür. Aprel döyüşlər də göstərdi ki, Azərbaycan buna qadirdir. Qadirdir. Bəli. Əlbəttə ki, qadirdir. Bəli. O ki, qaldı buna mane olan faktorlara. Bəli, ən böyük faktor Rusiya xofudur. Bəli. Qoy hakimiyyət bunu çıxıb ictimaiyyətə etiraf etsin ki, Rusiyadan qorxuruq. Ona görə Dağlıq Qarabağı və onun ətraf rayonlarını azad etmirik. Yox, əgər deyirsinizsə ki, biz müstəqil dövlətik. Və Azərbaycan müstəqil siyasət yürütdüyü üçün Azərbaycan hakimiyyətinə beynəlxalq səviyyədə təzyiqlər var. Onda müstəqil dövlət olduğunuzu, müstəqil siyasi iradiyə malik olduğunuzu və müstəqil siyasət yürütdüyünüzü verdiyiniz bu cür siyasi iradə ilə təsdiq edin və qoyun hərbi əməliyyatlar başlasın. Yox, əgər Azərbaycan hakimiyyətini bütövlükdə dövlətini müəyyən zərbə altına qoymaq istəmirsinizsə, onda xalqın arxasında gizlənin. Bütün hüquqların üstündə, Nəzakət xanım, siz də təsdiq edərsiniz ki, üstündə olan bir hüquq var. Bu, beynəlxalq hüquq deyil. Xalqın iradəsidir. Bu, xalqın iradəsidir. Bəli, doğrudur. Siz bir Qarabağ konferansı deyiləcək bir konferans keçirdin. Bütün siyasiləri, siyasi çevrələri, siyasi güc mərkəzlərini, iqtidarın da iştirak etdiyi bir Qarabağ konferansı keçirdin və bu konferansda xalqın bütün nümayəndələri, yəni seçdiyi ziyalılarla iştirak etməklə legitim xalqın bir qərarını bütün dünyaya bəyan edin. Sonra bu Milli Məclisdə, ən azından hakimiyyətin digər qanunverici orqanı olan Milli Məclisdə bu komitələrdə müzakirə olunsun və legitimləşsin. Və ən nəhayət bir referendum keçirin. Bəli. Ki, xalq öz torpaqlarının azad olunmasını istəyirmi, istəmirmi? Xalq təbii ki, bu referendumda öz səsini verəndən sonra siz əlinizdə xalqın qərarı ilə mötəbər beynəlxalq tribunalardan artıq bir mənalı olaraq ultimativ şəkildə Ermənistana konkret zaman daşıyacaqsınız ki, müəyyən müddət çərçivəsində işğal olunmuş torpaqlardan çıxacaqsınız. Bəli. Əks təqdirdə siz dediyiniz kimi Azərbaycan öz işğaldakı torpaqlarını azad etmək hüququnu özündə saxlayır. Qoyun bundan sonra Ermənistan və onun arxasında olan havadarlar düşünsün. Çünki bu artıq Azərbaycan hakimiyyətinin qərarı olmayacaq.
Bu xalqın qərarı olacaq. Xalqın tələbi olmalıdır, bəli, olacaq. Ona görə də mən hakimiyyətə deyirəm, gizlənin xalqın arxasında. Qorxmayın, xalqdan niyə qorxursunuz? Doğrudur. Düşünürəm ki, Qarabağın artıq azad olunmaq vaxtı çatıb. Ayrıca bilirsiniz ki, Ermənistanda çox böyük bir böhran başlayıb. Bu, həm iqtisadi, həm siyasi, həm hərbi yöndə, həm də epidemioloji bilirsiniz ki, böhran başlayıb. Artıq Ermənistan ordusunda yoluxucu bu COVID-19 virusu ciddi şəkildə yayılmaqdadır. O baxımdan düşünürəm ki, Azərbaycan hakimiyyəti ATƏT Minsk qrup həm sədrlərin verdiyi bəyanatı heçə sayaraq və ciddi qəbul etməyərək bu yöndə əsasən ictimaiyyəti irəli verərək bir Qarabağ konfransına rəvac verməlidir. Təbii ki, inşallah bu bəladan qurtulandan sonra bu proses başladılmalıdır və təbii ki, hakimiyyət tərəfindən nəzarətdə və idarə olunan şəkildə proses icra olunmalıdır və düşünürəm ki, bunun sonunda bir referendum keçirilməlidir. Onsuz da qulaqlarımıza müəyyən mənada fikirlər çatır ki, hakimiyyət bu il ərzində bir referendum keçirmək istəyir. Təbii ki, bu referendum içərisində qoyulan suallardan biri də xalq öz işğaldakı torpaqlarını azad etmək istəyirmi? Sualı ola bilər. Hərbi yolla, yəni hərbi yolla azad etmək istəyirmi məsələsi? Bu məsələdə artıq sözün əsli... Diplomatiya iflasa uğrayıb, Nadiq müəllim. Açıq etiraf eləyək ki, iflasa uğrayıb. Bu danışıqlar, bilməmin, nə dərəcədə razılaşarsınız mənim fikrimcə, fikrimdən. Yəni, bu danışıqlar, danışıqlar xatirinə danışıqdır. Görüntü naminə bir danışıqlar. Əslində isə ortada mahiyyətcə, yəni biz bir irəliləyiş görmürük neçə illərdir və Margentanın da bir sözü var, o deyir ki, diplomatiyanın arxasında əgər silahlı güc dayanmırsa, o diplomatiya boş və mənasız danışıqlardır. Həqiqətən də Ermənistan hiss eləsə ki, Azərbaycan hərbi yolundan doğrudan da o diplomatiyada belə deyək ki, ermənilər o vaxt tutub ki, manevrlar eləyirlər. Azərbaycan hərbi yolundan torpaqlarını azad eləmək istəyir. Bütün xalq ayağa qalxıb, hakimiyyətdən bunu tələb eləyir və hakimiyyətdən xalqın dediyini belə deyək də ciddi qəbul eləyib. Bu, siz demiş, yəni əsas götürüb bu cür addımlar atır. Ermənistan, əminəm ki, təşvişə düşüb, hansısa formada, yəni ki, bir belə deyək ki, səhvlərə mi yol verəcək və yaxud da beynəlxalq təşkilatlar mı bizim bunu gördük, bunu yəni qəbul eləyəcəklər. Yəni, bunun nəsə bir nəticəsi olacaqdır. Mütləq amma bizim Xarici İşlər Naziri gedirlər, görüşürlər və təxminən, indi siz də politoloqsunuz, tanımış bir politoloq olaraq, sizə də yəqin ki, jurnalistlər bu sualı verir, mənə də sual verirlər ki, bu kreativ nə deməkdir, substansiv nə deməkdir, söz oyunundan başqa Əlbəttə. Ortada bir şey yoxdur. Heç nə yox. Ona görə də mütləq və mütləq biz torpaqlarımızı azad eləmək istəyiriksə, əlbəttə ki, ciddi addımlar atmalıyıq. Yəni, Qarabağ məsələsi Fələstin məsələsinə dönməli deyil ki, 10 illiklərlə yəni, düyünlənmiş bir problem kimi qalıb dünyanın. Azərbaycan Fələstin deyil axı, Nazakət xanım. Bəli. Azərbaycan gücü, iqtisadi gücü, hərbi gücü olan bir dövlətdir. Bəli, amma məsələ nədir, Nadiq müəllim? Yəni, açıq deyək ki, İsrail... İşğal elədiyi o 6 günlük müharibələr dövründə, 67-ci ildə işğal elədiyi torpaqları, ki, Ərəb ölkələrinə qarşı müharibə başladı, o da onları yerində oturtdu, üstəlik də ki, yəni torpaqların bir hissəsini ələ keçirdi. Artıq Amerika bir İsrailin qanuni ərazisi kimi tanıdı. Yəni, bu çox qorxulu bir tendensiyadır. Görünür, ermənilər də bunu belə deyək, əsas götürürlər ki, yəni vaxt keçsin, bəlkə nə zamansa müasir beynəlxalq hüquq, beynəlxalq münasibətlər sistemi eroziya uğrayar və biz fürsət tapıb dünya ictimaiyyətini fakt qarşısına qoyarıq ki, artıq biz 10 illərdir ki, dövlət kimi yaşayırıq. Elə indidən onlar bu iddiadadırlar ki, biz faktiki dövləti, elə seçki keçirmələrinin özü də dünyaya yəni bunu göstərmək istəyirlər ki, güya bunlar dövlətdir, bunların dövlət təsisatları var, dövlət qurumları var və bu seçki də yəni bir suveren dövlətin hüququ olan bir məsələdir. Bunun arasında bunlar bizə böyük bir hörmətsizlik eləyirlər bizə qarşı və Azərbaycan da mənə gəlir ki, öz gücünü göstərməlidir. Biz deyirik ki, biz regionun lider dövlətiyik, dünyada nüfuzu olan dövlətiyik, nüfuzu olan bir dövlətin ərazisinin bir qarışı da düşmənin işğalı altında qalmamalıdır. Həm də bizim buna böyük gücümüz var, potensialımız var. Və böyük biabırçılıq bundan ibarət ki, 27 ildir biz Bəli. Diplomatik uğurlardan danışırıq. Qarabağ və ətrafda bir kənd belə azad eləməmiş. Bəli. İnsanlar... Bunu hara sığdırmaq olar sizcə? Doğrudur. Ayrıca bir şeyi siz çox gözəl qeyd elədiniz. Təşəkkür edirəm. Və düşünürəm ki,
Həqiqətən də bax, baxın, bu qlobal maliyyə şəbəkələrin başlattığı bu bəlanı prosesi ki, necə ki idarə edirlər və nəticə itibari ilə bir siyasi xəritənin dəyişəcəyindən biz danışırıq. Və siyasi xəritə dəyişərsə və siyasi hakimiyyətə yeni Trumpların gəlməyəcəyini kim zəmanət verir? Yəni, növbəti bir Trump kimisi sabah çox rahatlıqla Qarabağı tanısa. Bəli. Yəni, bu təhlükə demokrat qılıncı kimi bizim boynumuzdan elə asılıb ki, Qarabağın boynundan. Ona görə bugün artıq çıxış yolu yoxdur. Yeganə çıxış yolu mütləq mənada lokal, ildırım sürətli hərbi əməliyyatlardır. Heç bir bəyanata və telefonlara baxmadan xalqın iradəsi ilə bu prosesi başlatmaq lazımdır. Qüdrətli ordumuz bir neçə strateji bölgəni azad edəndən sonra müəyyən müdafiə tədbirləri görünüb, ondan sonra masa arxasında rahat danışmaq olar. Əgər bundan sonra da Ermənistan yenə də güzəşlərə getməzsə, sürülən bir prosesi davam etdirir. Bəli. Hər həftə bir kənd. Bəli. Hər həftə bir kənd. Bir rayondan söhbət getmir. Yəni, sürünən bir prosesi apara bilərsiniz. Necə ki, yadınızdadırsa, Kəlbəcəri Rusiyanın ciddi dəstəyi ilə işğal edəndən sonra fikir verin. Kəlbəcəri unutturmaq üçün Ağdam işğal etdilər. Və mövzu Kəlbəcər deyil. 92-ci il aprelin 2-sində Kəlbəcəri işğal elədilər. Aprelin 30-unda BMT-nin Təhlükəsizlik Şurası qətnamə qəbul elədi. Amma indiyə qədər də həyata keçirilməmiş bir qətnamədir. İndi eyni prosesi Ermənistan fikir verirsiniz, Naxçıvanla aparmaqda davam edir. Və 1918-20-ci illər hətta Qars müqaviləsinin qeyri-legitimlik məsələsini ortalığa atmaqla fikir verin. Onlar Dağlıq Qarabağı unutturmaq istəyirlər Naxçıvana iddia ilə. Bunlar təsadüf deyil. Yəni biz bunlara, bilirsiniz, tarix sabah bunu bizə bağışlamayacaq. Nəzəkət xanım, bugün söz deyən sizsiniz, bizik. Biz varıq və biz həqiqəti həqiqətən xalqımıza doğru dürüst çatdırmalıyıq. Ki, artıq bugün həqiqətən də hayqırmaq vaxtıdır. Bəli. İnanın ki, bugün həqiqətən də bu zənglər çalınmalıdır ki, hər kəs anlasın ki, Azərbaycan həqiqətən də bu strateji bölgəni, Azərbaycanın ürəyi olan Qarabağ bölgəsini itirmək üzrədir. Bəli. Necə ki, biz Zəngəzuru İrəvanı itirdik 100 il əvvəl. Ondan əvvəl xanlıqlar dövründə bu xanlar birləşə bilmədilər və Rusiyanın cənginə keçdilər, belə deyək, ayrı-ayrılıqda. Yəni, biz necə onları qınayırıqsa ki, nəyə görə bunlar belə birləşmədilər? Bugün də eyni ilə bizim bugün uğursuz bir fəaliyyətimizdir. Gələcək nəsil bizə bağışlamaz. Bəli. Ki, siz nəyə görə bax bu cür və çox doğru qeyd edirsiniz ki, Azərbaycanı iki cəbhədə vuruşmağa vadar eləmək istəyirlər. Həm Qarabağ, həm Naxçıvan məsələsini ermənilər gündəmə gətirirlər. Türkiyənin orada Qars məsələsində, Qars müqaviləsinə görə Azərbaycanın, Naxçıvanın yəni qarant dövlətlərindən biridir Rusiya ilə bərabər. Təbii ki, Türkiyəni də istəyirlər ki, bu prosesə münaqişəyə mi cəlb eləmək və s. Yəni, Türkiyəni də əslində iki cəbhədə vuruşmağa, həm Suriya məsələsində, həm də bax, bu Qafqazlarda, Cənubi Qafqazda, Güney Qafqazda bu cür bir proseslərə cəlb eləmək istəyirlər. Bu, erməni diplomatiyasının məkirli bir xislətindən irəli gəlir. Biz də təbii ki, bunun hazırlıqlı olmalıyıq. Çox doğru buyurursunuz ki, Rusiyanın qarşısında qoyulan ilk şərt onun Dağlıq Qarabağ məsələsində Ermənistanı dəstəkləməyindən imtina eləyib, Azərbaycanın belə deyək, o ərazisini azad eləməyinə imkan verməkdir. Yəni, Azərbaycan torpaqlarını azad edən kimi Rusiyadan Lavrov bir zəng eləyib, xahiş eləməməlidir. Yəni, Rusiyanın özünə qarşı o hərəkət olarsa, Rusiya necə reaksiya verərdi? Rusiyanın bir ərazisini hansı dövlət işğal eləsə? Elə çeçənlər baş qaldırdılar, Rusiya onları yerinə yiksan elədi. Əlbəttə, bu fakt. Çeçən müharibələri. Yəni, bu faktdır. Ona görə də necə olur ki, bir dövlətin ərazisinin bütövlüyü müqəddəsdir, digərini isə torpaq itirməlidir? Yəni... Əlbəttə, fikir verirsinizsə, son zamanlar hətta ATT Minsk Qrup həmsədir, Rusiya həmsədiri, güya xalqların özünün müqəddəratının təyinatı məsələsinin öndə gəldiyini deyir. Belə bir şey yoxdur. Bilirsiniz ki, beynəlxalq hüquqda heç birisinin öndə olması ilə bağlı yoxdur. Elədirsə, Çeçen xalqına da öz müqəddəratını təyin etmək hüququ versinlər. Bilirsiniz ki, bu 1975-ci ildə ATƏT yarandığı təqdirdə 10 prinsipdən 2 prinsip olaraq, bu da ABŞ-la SSR arasında güzəşli olaraq qəbul olunmuşdu. Və çox təəssüf ki, bir-birinə daban-dabana zidd olan bu iki prinsipi Azərbaycanın başında hörürlər. Bəli. Və indiyə qədər gedən proseslər yalnız Qarabağın müstəqil subyekt olaraq
legitimləşdirilməsindən söhbət gedirdi. Ona görə bu problem həll olunmayıb ki, Azərbaycan güzəştə getmirdi. İnanın ki, Azərbaycan güzəştə getmiş olsa problem çoxdan həll olunmuşdu. Ona görə hansı diplomatik danışıqlardan söhbət gedə bilər? Bugün açığı məndə sual yaranan, ən özümdə yaranan suallardan biri də budur ki, hakimiyyət bugün masa arxasında niyə danışıqlara gedir? Belə çıxır ki, onda hakimiyyət də bilavasitə zaman qazanmaq üçün sadəcə bir predmet olaraq bunlardan istifadə edir. Yəni, əgər belə deyilsə, siz bunun əksini sübut edin və çıxın, həqiqətən də xalqa bir hesabat verin. Minsk konferansı deyiləcək bir konferans yaradılıb. İndiyə qədər bu konferans bircə dəfə çağırılıb. Biz təklif etdik ki, bu konferansın çağırılmasını tələb edin və orada ATƏT-in Minsk qrup həmsədir institutunun hesabatı dinlənilsin ki, niyə 27 il müddətində heç bir addım, irəliyə doğru addım atılmayıb? Minsk konferansını belə çağırmağa bizim imkanımız yoxdursa, hansı diplomatik danışıqlardan söhbət gedir? Ona görə də düşünürəm ki, artıq həqiqətən də bu proses siz dediyiniz kimi dalana dirənib və yeganə yol yalnız və yalnız hərbi sahədədir. Təbii ki, bu uzun müddətli olmayacaq, mən buna inanmıram. Ancaq qısa müddətli olsa da bir neçə strateji bölgəni çox rahatlıqla, az itki ilə biz azad etmək imkanına malikik. Bundan sonra masa arxasında danışmaq olar. Bu, düşünürəm ki, proses yaratmaqdır və əgər siz prosesi yaradarsınızsa, indiyə qədər olan ənənə pozulacaq. Çünki biz indiyə qədər bizim üçün yaradılan prosesin arxasında sürünmüşük. Ancaq biz özümüz belə bir proses yaradarıqsa, artıq Ermənistan və onun havadar dövlətləri... Bizimlə hesablaşmalıdırlar. Çünki bu torpağın sahibi bizik. Əlbəttə. Qanunla, hüquqla, hər bir tarixdə, hər bir şeydə Azərbaycan prezidenti bunu ədalət naminə qeyd edək ki, Münxendə Paşinyana bunu hamısını sübut elədi ki, faktlarla. Azərbaycanın faktlarla bu tarixi bizim ərazimizdir. Çünki yalan ayaq tutub yeriməz. Onlar görürsünüz, öz heç haqlılığını sübut edə bilmədi. Çünki haqlı deyirlər. Əlbət. O yalancı tarix, mifə söykənən bir tarix başqa, real tarix başqa. Amma həqiqətən də, yəni ki, bu qərb həmişə deyir ki, ictimai rəy, ictimai rəy. Yaxşı, ictimai rəyə əsas götürürsənsə, Azərbaycan ictimai rəyi öz torpağını geri istəyir. Siz nəyə görə buna imkan vermirsiniz? Nəyə görə mane olursunuz? Çox doğrudur, Natiq müəllim. Və Qarabağın azad olmasının etiraf edək ki, yollarından biri də Azərbaycanın həqiqətən demokratikləşməsi prosesidir. Çünki ölkə demokratikləşərsə və yaxşı nümunələr göstərərsə, artıq o ermənilərin də bəhanəsi qalmaz Azərbaycandan belə deyək də. Hərçənd Ermənistan özü bir demokratik deyil, amma onlar bir görüntü yaradırlar. Belə deyək, dünyada o yerlər hansı tərəfdən əsirsə, o hansı tərəf güclüdürsə, onlar o tərəfə meyl eləyirlər və başlayırlar özlərini o ideologiyanın tərəfdarı kimi göstərmək. İkinci Dünya müharibəsi vaxtı faşist kimi göstərdilər, kommunizmin güclü vaxtında bunlar kommunist kimi göstərdilər. İndi də güya demokratdılar, yalancı bir demokrat adı altında Paşinyanı gətiriblər hakimiyyətə və özlərini güya demokratikləşmə prosesində olan bir dövlət kimi göstərdilər. Amma Azərbaycan həqiqətən demokratikləşərsə, onlar deyir ki, biz qeyri-demokratik Azərbaycanda yaşamaq istəmirik, elə deyilmi? Biz güya demokratiya istəyirik və s. Yəni, yalandan belə bir bəhanələrlə dünyaya çıxırlar. Amma Azərbaycanın demokratikləşməsi həm bu bizim özümüzə lazımdır, həm də ki, Qarabağın qaytarılmasının açar yollarından biridir. Çünki Qərb məcbur olub artıq bizim tərəfimizdə belə ki, çıxış eləyəcək. Bu baxımdan daxili siyasi prosesləri, bundan sonra necə qiymətləndirirsiniz, nəzərə alsaq ki, prezident administrasiyasının yəni administrasiyasına çağırılıb, bir çox partiya nümayəndələri, görüşləri keçirilib, amma eyni zamanda da müxalifət partiyasında funksioneri həbs olunur, olubdur bu günlərdə. Bax, bu proseslər fonunda, Natiq müəllim, necə qiymətləndirsiniz daxili siyasi məsələlərin sonrakı gedişatını? Valla sizinlə razıyam ki, həqiqətən də Azərbaycan demokratikləşməlidir və bunun alternativi yoxdur. Çünki Azərbaycan demokratikləşməklə mütləq mənada cəlb edici olmalıdır. Hətta erməni toplumu üçün. Məsələn, biz Dağlıq Qarabağda yerləşən, yaşayan erməni vətəndaşlarımız üçün bugün cəlb edici deyiliksə, biz bu insanları özümüzə necə birləşdirə bilərik? Ən azından mənəvi cəhətdən. Yəni, ən azından dövlətə, hakimiyyətə
inam olmalıdır və bunun üçün Azərbaycan dövləti cəlb edici olmalıdır. Ona görə mən razıyam ki, Azərbaycanın mütləq mənada demokratikləşməsinə ehtiyac var. Açığı bu, həm Azərbaycan dövlətinin, həm də hakimiyyətinin maraqlarına xidmət eləyən bir prosesdir. Niyə? Çünki demokratiya nədir? Xalqın hakimiyyətidir. İmkan verin, xalq bu hakimiyyətdə iştirak eləsin. Bugün xalqın əvəzinə hər şeyi, hətta düşünməyi belə siz edirsiniz. Xalq heç bir prosesdə yoxdur. Və fikir verdinizsə, son parlament seçkilərində 10%-ə qədər, bəzi məntəqələrdə hətta 8%-ə qədər seçici iştirak etdi. Bu, biabırçılıqdır. Bu, seçki institutunun tamamilə iflası anlamına gəlir. Əhali etimadsızlıq göstərir. Əlbəttə ki, bu total etimadsızlıqdır. Kimə? Seçki institutuna və hakimiyyətə, iqtidara bilavasitə etimadsızlıqdır. Siz seçkilər çox normal, şəffaf və demokratik keçirildi demək nə deyil? Əlbəttə, o seçilənlər onu o cür qələmə verirlər, amma xalq axı gördüyünü görür, beynəlxalq təşkilatlar gəldilər, müşahidə elədilər. Bütün dünyanın gözü qarşısında, yəni belə bir məsələləri yalanan demək ki, demokratik seçki, bu, valla, buna ad verməyə mən oradan çətinlik çəkirəm. Əlbəttə ki, əgər xalq iqtidar birliyi varsa və hakimiyyət buna iddia edirsə, və onda xalq sizə etimad edirsə, niyə seçkiyə gəlmədi? Yəni, öz hakimiyyətini xalq gəlib niyə formalaşdırmaq istəmir? İnam olduğu yerdə mütləq mənada iştirak da olacaqdı prosesdə. Niyə? Çünki hər kəs öz taliyinə sahib çıxmaq istər. Ancaq sizə inanmadıqca, heç kim bu prosesdə iştirak etməyəcək. Demək ki, bu birlikdən söhbət getmir. Sözün əsl mənasında bu birliyi təmin etmək üçün, bəli, demokratiya lazımdır. Siz demokratik institutları inkişaf elətdirin. Ayrıca, ən azından Azərbaycanda ədalət sistemini bərqərar edin. Bu ölkədə zülüm var. Ədalət olmayan yerdə, Nəzakət xanım, bilirsiniz ki, zülüm olur. Zülümlə abad olanın sonu bərbad olur. Ən böyük güclər, imperiyalar, o maliyyə gücünə asılı olmaq, əgər orada kökündə ədalət prinsipi dayanmırsa, gec-tez dağılmağa məhkumdur. Və o onun da təkcə xalqı yox, elə onu yaradanlar özləri də onun əziyyət çəkəcəklər. Onların, yəni ki, nəsilləri də onların. Əlbəttə ki. Çünki bu zülmün olmağı, o məzlumun haqqı tanınmırsa, məhkəmələrdə bu cür ədalətsizliklər baş verirsə, digər seçkili orqanlarda, hakimiyyət orqanlarında xalqın qəbul etmədiyi, nəinki tanımadığı, heç belə deyək də, təhqir edib qovduğu insanlar yenidən gəlib parlamentdə əyləşirsə, bu İslahatlar prosesinə ən böyük kölgə salan bir hərəkət idi. Əlbəttə. Yəni zülüm nə deməkdir? Zülüm bir şeyi öz yerindən etməkdir. Bəli. Azərbaycanda heç nə öz yerində deyil. Haqqa girməkdir. Yəni bu qədər 10 milyon insanın haqqına girmək. Deyil. O yerində olmayan bütün şeyləri öz yerinə oturtmaq lazımdır. Bəli. Biz demokratiya buna deyirik. İmkan verin, xalq öz hakimiyyətinə sahib çıxsın. Bəli. Xalqa etimad edin. Nədənsə xalqa etimad edilmir. Hətta bu son koronavirus hadisələrində də fikir verirsinizsə, xalqdan sosial məsuliyyət tələb olunur. Bəli. Çox gözəldir sosial məsuliyyətin tələb olunması. Mən də razıyam. Bu günləri bu bəla zənciri, yəni COVID-19 deyiləcək bəla zəncirini qırmağın yeganə yolu dünyada tapılmayıb. Yeganə yolu evdə qalmaqdır. Bəli. Razıyam, bu doğru bir siyasətdir. Və hər kəs anlamalıdır ki, bir nəfər, əlavə bir nəfər yoluxarsa, bu ailədə 4-5 nəfərin qeyri-iradi olaraq yoluxmasıdır. Və bu xəstəlik, bilirsiniz ki, həndəsi silsilə ilə artır. Yəni, bütün 12 komponentin iştirakı ilə həndəsi silsilə. Yəni, bir nəfər dərhal qısa müddətdə 256 nəfər ola bilir və hər dəfə də bunu 5-ə vurmaqla zəncirvari bir reaksiya rəvac veririk. Evdə qal deyiləndə insanlara bunu əxs etmək lazımdır, marifləndirmək lazımdır ki, başa düşsünlər ki, bir insanın artıq yoluxması bu təkcə Azərbaycanın bütövlükdə yoluxması deyil, qlobal səviyyədə. Baxın, Çindən başladı proses. Çindən başladı, bugün ABŞ-da artıq 100 mini ötüb. Bütün Avropa məkanı,
Eyni zamanda Türkiye, kardeş Türkiye ve Azerbaycan bu belayla mübarizə aparmaqdadır. Ayrıca bir şeyi de yaddan çıxarmayaq ki, Azerbaycan'da bu proses hələ başlangıçdadır. Bu bela hələ qabaqdadır. Ona göre insanlar mütləq mənada bu məsuliyyəti özündə hiss etməlidir. Ancaq insanları evdə saxlamaq üçün bunun bir təminatı olmalıdır. Bəli, bəli, bəli. İnsanların bugün böyük əksəriyyətinin təminatı yoxdur. Niyə? Çünki insanlar Azərbaycan toplumunda demək olar ki, böyük əksəriyyət xırda ticarətlə məşğul. Bəli. Günə muzd işləyən insanlardır. Günə muzd, yəni 5 manata, 10 manata işləyən insanlardır. Bəli. Bugün bu insanı evdə saxlayırsınızsa, bəli, bunun sosial təminatı olmalıdır. Yəni ən azından hər bir insana minimum əmək haqqı səviyyəsində siz vəsait verməlisiniz ki, bəli, ən azından 1-2 ay müddətindəki bu bəla sovuşana qədər bu insan evdə qala bilsin. Bu təminat yoxdursa, siz hansı sosial məsuliyyətdən danışırsınız? Ayrıca siz çox gözəl vurğuladınız. Bugün çıxın Azərbaycanda, Bakıda, Bakı şəhərində apteklərə görün. Siz rahat şəkildə qoruyucu tapa bilirsiniz, sifət gözdə, burun və ağız qoruyucusu tapa bilirsiniz, tapa bilməzsiniz. Və çox maraqlıdır ki, bir tərəfdən deyirsiniz ki, insanlar bir yerə yığışmasın, digər bir tərəfdən gedin apteklərdən soruşun, insanlara vəd edirlər ki, gedin saat 4-də gəlin olacaq və hər kəs, yüzlərlə insan birdən həmin apteka ağışır, təsəvvür edin. İnsanların kütləvi olaraq süni surətdə bir yerə yığışmasına şərait yaratmaq deyilsə, nədir bu? Ayrıca siz çox gözəl qeyd elədiniz. Bu təkcə Bakının özündə təşkil olunacaq proses deyil. Kənd rayonlarında həqiqətən də çox ciddi ərzaq qıtlığı bir durumdur. Natiq müəllim, məsələn bizə rayonlardan müraciət edirlər bizim kanalımıza. Ümid yeri kimi insanlar öz belə deyək də narahatçılığını bildirirlər ki, rayonlarda, məsələn, Tərtər rayonundan bizə müraciət olunmuşdu. Bir misal olaraq göstərim ki, rayonun kəndin giriş-çıxışı kəsilibdir, qadağan olunubdur, giriş-çıxış yoxdur kənddən. İnsanlar işləyə bilmirlər, gedib başqa kəndlərdə. Eyni zamanda, məsələn, fermerlər var, kənd adamıdır ki, aranjırlarda belə də istilik, istixanalar var. Onlar ona böyük məbləğdə maliyyə ayırıb onu başa gətiriblər. Amma o istixanalarda işlətməyi, məsələn, ön cəbhə rayonudur, orada şəhid ailələridir, Qarabağ qazilərinin ailələri gəlirlər, günəmuz dişləyirlər. Onlar da qorxurlar gəlməyə, eyni zamanda icazə yoxdur başqa kənddən gəlməyə. Kəndin özünün olan adamları isə maska belə tapa bilmirlər ki, onu taxsınlar və gəlib tutalım o istixanada, o şəraitdə işləsinlər. Yəni, insanlara da evdən çıxmaq, topalaşmaq qadağan olunubdur. Məhsul zay olub gedir. İnsanlar nəinki Rusiya bazarına, heç daxili bazara da məhsul çıxarda bilmirlər. Artıq bu kəndlinin bir çox məhsulları hesab edilir, zay olub. Bu artıq təbildir. Və bəli, un qıtlığı deyir, yaranıbdır. Məsəl üçün, Bərdə, Tərtər, bax bu rayonlarda. İndi bizə sakinlərin məlumatıdır, gələn məlumatlar ki, artıq un qıtlığı yaranıb və s. Kənd yerində də bilir ki, məsələn, çox uşaqlı ailələr çoxdur, külfət böyük, da ailə üzvlərinin sayı çoxdur. Yəni, bu çox çətindir. Siz çox gözəl qeyd elədiniz, Natiq müəllim. Yəni, dövlətin, vətəndaşın dövlət qarşısında məsuliyyət olduğu kimi, dövlətin axı vətəndaş qarşısında vəzifələri var, məsuliyyəti var. Vətəndaşdan tələb eləyirik, bəs dövlət nə verir? Bu qarşılıqlı biz olmalıdır. Biz dövlətə baba olaraq baxırıq Türkiyə, bəli, bilirsiniz. Bəli. Ancaq dövlət də bir babalığın övladına sahib çıxmalıdır. Bəli, bəli. Dövlətə etimad o zaman yaranacaq ki, onun hər cəhətdən təminatı vətəndaşın göz qabağında olsun. Bugün vətəndaş sizə etibar etmir. Ona görə heç kimi küçədən yığmaq mümkün deyil. Bəli. Və bunu inzibati qaydada etmək mümkün deyil. Və fikir verirsinizsə, Azərbaycan televiziyalarında şərhsiz deyə bəzi səhnələr göstərirlər Hindistandan. Küçələrdə insanları necə zopa ilə döyürlər. Bugün Hindistanda həmin hadisələr əks mənfi reaksiya ilə həmin Əlbəttə. Hindistan hakimiyyətinin özünə qayıdıb. İnsanları küçədən yığmaq mümkün olmuyor. Əksinə, bugün insanlarda qaça-qaç yaranır və birdən-birə gedin Hindistanın böyük şəhərlərindəki avtovağzallara baxın, səhnələrə. 200 min insan birdən hücum edib avtovağzallara. Təsəvvür edin ki, bu nə boyda yoluxma hadisəsini ortaya çıxarır. Bəli. Yəni, bunu inzibati qaydada həll etmək mümkün deyil. Mütləq mənada siz vətəndaşınıza sahib çıxmalısınız. Bəli. Mütləq mənada. Bunun üçün təminat lazımdır. Bəli. Və bu təminat olmadan bu az təminatlı insanlar ən azından sabaha işığı görməsələr, siz onları evdə oturda bilməzsiniz. Bəli. Bu mümkün deyil.
Ona görə də açığı bizdə çevik qərarlar qəbul olunmur. Bizdə ən idarə etmədə ən böyük problemlərdən biri budur ki, biz qabaqlayıcı, preventiv olaraq qərarlar qəbul edə bilmirik. Siz bayaq çox gözəl dediniz ki, situativ olaraq biz qərarlar qəbul edirik ki, bu da prosesin arxasınca sürünmək anlamına gəlir. Bu heç nəyi anlat, yəni həll etmir. Daim müdafiə pozasında bilirsiniz dövləti bir addım geridə qalırıq mütləq. Ən azından bir addım geridə qalırıq. Ancaq bu yoluxucu hadisə, mən bayaq da dedim ki, bu bəla zinciridir və zəncirvəli reaksiya ilə artır. Mütləq mənada bir addım öndə olmaq lazımdır. Qabaqlayıcı addımlar olmasa, bu virusun kütləvi olaraq yoluxmasının qarşısını almaq mümkün olmayacaq. Ona görə də düşünürəm ki, bu yöndə hakimiyyət mütləq mənada çevik qərarlar qəbul etməlidir. Yəni, bir elementar qoruyucunu istehsal etmək Azərbaycan dövləti üçün nə boyda böyük bir problemdir? Bəli. Yəni, açığı və yaxud da spirtin çox primitiv bir, yəni ki, bir şeydir də, onun heç böyük bir texnologiyada ehtiyac yoxdur. Elə göstərirlər, məsələn, Çində onu elə kustor üsulla da belə hətta istehsal olunur. Yəni, Azərbaycanda əgər bir qoruyucu maska yoxdursa, onun da hansı belə deyək də biz mübarizədən söhbət gedə bilərik. Hadisə nəyə göstərdi? Bayaq gediniz ki, yəni bu cür açığı böhran vəziyyətinə Azərbaycan dövləti göstərdi ki, hazır deyil. Ümumiyyətlə, bir çox dünya dövlətləri göstərdi ki, hazır deyil, o cümlədən Azərbaycan. O ki, qaldı konkret sizin sualınıza ki, həqiqətən hakimiyyət bir yeni siyasi münasibətlər sistemi qurmaq istəyir. Əgər istəyirsə, bu çox müsbətdir və düşünürəm ki, toplum tərəfindən müsbət qarşılanacaq. Mən istəyirmi deyə soruşdum, yəni istəyir-istəmədiyini hələ dəqiq bilmirik. Bilirsiniz ki, bəzi siyasi partiyalarla hakimiyyətin müəyyən üzvləri görüş keçiriblər. Burada hansı konkret danışıqlardan söhbət gedir və predmet olaraq nələr müzakirə olunub, bir mənalı bilinmir. Doğrudur, şablon olaraq bir neçə ifadə ilə bunu görüşdə iştirak edən siyasi partiya üzvləri ifadə ediblər. Ancaq bunu bu şəkildə məxfi keçirmək sizcə nə qədər uyğundur? Məsələn, bu cür qeyri-şəffaf, məxfi bu cür görüşləri keçirmək fikir verirsinizsə, qarşı tərəfə, məsələn, Milli Şuriya, AXCP Əli Kərimli başçılığı altında Əli Kərimli kimi siyasətçilərə əsas yaratdı ki, çox ciddi şəkildə bu prosesi tənqid etsinlər. Yəni, o qədər eybəcər bir prosesi apardılar ki, açığı, heç kimdə inam qalmadı ki, sözün əsl mənasında hakimiyyət həqiqətən də yeni siyasi münasibətlər sistemi qurmaq istəyir. Bəli. Yəni, bunu bu şəkildə məxfi aparmağa nə ehtiyac vardı? Bunu şəffaf, düşünülmüş, sistemli və bütün ictimaiyyəti məlumatlandıraraq bu prosesi yürütmək lazım idi. Çünki siyasi hakimiyyətlə siyasi partiyalar arasında aparılacaq danışıqlar və danışıq predmeti sizcə nədən ibarət ola bilər? Bu, təbii ki, bu heç kəsə aydın deyil ki, siyasi partiyaların marağındadır ki, gələcək seçkilər daha demokratik keçirilsin. Ayrıca majoritar seçki sistemi ilə paralel, həm də partiya sistemi ilə, yəni proporsional seçki sistemi də həyata keçirilsin. Və bu kimi, ayrıca siyasi həbsdə olan siyasi dustaqların həbsdən azad olunması kimi məsələlər var. Və təbii ki, bəzi hüquqi məsələlər var ki, yəni bu da Azərbaycanda ədalətin bərpası üçün həqiqətən də ciddi islahatlara ehtiyac var. Bu məsələlərin müzakirə obyekti olacağı hər kəsə bəllidir. Bunu niyə gizlədərək və yaxud da ki, kimlərdəsə hansısa şübhə yaradaraq, və yaxud da hansısa müxalifət liderinə əsas yaradırsınız ki, sizi tənqid etsin və yaxud da ki, sizinlə görüşdən imtina etsin. Ona görə də düşünürəm ki, başladılan bu proses çox eybəcər şəkildə aparıldı və demək olar ki, başladılan kimi də dərhal bu proses demək olar ki, dəfn olundu. Niyə? Çünki baxın, ortada bir yeni həbslər başlanılıb, müsavatçı Tofiq Yaqublu həbs olunub. Tofiq Yaqublu müsavatdan qabaq bir qazidir. Vətən uğrunda yaralanıb, qan töküb, bu cür vətənbərvər, vətənini sevən, vətəni üçün nəinki öz canını, hətta övladını belə əsirgəməyən bir qazidən, şəxsdən söhbət gedir. Belə bir şəxsə
böhtan atmaqla, bunu həbsə atmaq Azərbaycan hakimiyyətini sizcə nə qədər gücləndirə bilər? İctimai rəydə istəyir, hansı səviyyədə olur olsun. Yəni, bu cür məsələlər var. Ayrıca bir hörmət etdiyim qadın jurnalist var. Onun araşdırmasına mən baxdım. Çox maraqlıdır ki, Tofiq Yaqubliyə böhtan atan şəxs, bundan qabaq adını çəkmək istəmirəm, Milli Şuranın üzvü və qeyri-hökumət təşkilatının sədri olub. Onu da avtomobillə vurdular. Çox maraqlıdır ki, onun üzünə duran şəxslərdən biri məhz həmin adamdır. Yəni, bu adamlar istifadə olunmuş yararsız insanlardır və növbəti dəfə Tofiq kimi qazilərə tətbiq olunması düşünürəm ki, hakimiyyətin mövqeylərini gücləndirilməz. Ayrıca, əgər hakimiyyət düşünürsə ki, müxalifət partiyaları zəifdir və bu zəiflik fonunda hakimiyyət daha güclüdür, çox böyük səhv edirlər. Niyə? Çünki bu toplum müxalifətli, hakimiyyətli hamı bir gəmidədir. Və az çoxluğun göstəricisi, nişanı olduğu kimi inanın ki, bugün müxalifət nədirsə, hakimiyyət də odur. Müxalifət hakimiyyətin siz daxildə özünüzü güclü göstərə bilərsiniz. Ancaq qlobal səviyyədə ölkə kənarına çıxan kimi, baxın, Azərbaycan hakimiyyətinin mövqeyləri nə qədər güclüdür? Burada güclü göstərib, siz qıraqda zəif olduğunuz kimi, mütləq mənada biz ölkənin içərisində güclü olduğunuzu həm də xaricdə sübut etməyin üçün toplumla qaynaşmalısınız. Siz müxalifətə düşmən deyil, bir əlavə rəng olaraq baxmalısınız. Müxalifət düşmənçilik deyil, rəqlilikdir. Əgər müxalifət sizi tənqid edirsə, bu sizə əslində bir dostcasına edilmiş özünüzü düzəltmək üçün, ən azından yanlışları düzəltmək üçün verilən bir şansdır. Bugün ortada böyük bir bəla var, ancaq bəla həm də bir fürsətdir. Bu fürsəti, həqiqətən də bu fürsətdən istifadə edərsinizsə və özünüzü dəyişdirərsinizsə, digər dövlətləri, ərazini, təbiəti demirəm, özünüzü dəyişdirərsinizsə, bu növbəti dəfə nemətə çevirilər. Əslində, bəlanın səbəblərindən, dörd səbəblərindən biri də budur. Çünki hər yağmurdan öncə bilirsiniz ki, bir fırtına var. Fırtına bu bəladır. Bunun ardınca bir rəhmət gələcək, yəni yağış gələcək, yəni nemət gələcək. Ona görə səbr etmək gərəkir. Səbr sadəcə oturub gözləmək deyil, səbr dirənişdir. Səbir zülmə qarşı dirənişdir. Ona görə də düşünürəm ki, bu proses həqiqətən elan olunsa da və təqdirlə qarşılansa da, prosesin başladılması və idarə olunması çox eybəcər şəkildə özünü təzahür etdi. Natiq müəllim, çox təşəkkür edirəm qiymətli, dəyərli fikirləriniz üçün. Həqiqətən bir çox deyilməyən məsələləri siz açıqladınız bizim tamaşaçılarımız üçün. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün və bu maraqlı, bax, bu çətin bir məqamda maraqlı fikirlərinizi bizlərlə bölüşdüyünüz üçün çox sağ olun, var olun. Mən təşəkkür edirəm çox maraqlı müsahibə üçün. Çünki adətən bilirsiniz ki, bir çox televiziyalarda şablon olaraq suallar verilir və politoloqlar bir dahiyyənə poza yaratmaqla 10 dəqiqələrlə açıqlamalar verirlər. Ancaq siz paralel olaraq həm politoloq, sevilən bir politoloq olaraq, həm də çox gözəl şərhlərinizlə prosesdə bilavasitə təkcə sual-cavab kimi iştirak etmədiniz. Prosesə çox gözəl bir rəq qatdınız. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, hörmətli tamaşaçılar. Bir daha xatırladıram ki, bizim qonağımız tanınmış politoloq Natiq Miri idi. Bununla da verilişimiz sona çatdı. Sağ olun, gələn görüşlərə dək.